Dostlar, salam, hər vaxtınız xeyir. Bugün keçək sekvensiya bölməsinə. Sekvensiyanı belə izah edeyim. Sekvensiya mahnıla bəlkə də bir neçə milyonlarla musiqidə istifadə olunan bir harmonik ardıcılıqdır. Belə izah edeyim sizə bunun qaydasını. Necə qurulur? Məsələn, olduğumuz tonallığın, məsələn, lə minorda. Lə minorun, deməli, birinci, dördüncü, yedinci, üçüncü, altıncı, ikinci, beşinci və təzdən birinci pillə. Bu pillələrindən qurulur sekvensiya. Mən ekranda qeyd eləyəcəm. Yəni bu pillələri birdən, yəni kiminsə yadından çıxsa, onu screen eləyib özünə saxlaya bilər. Və indi müəyyənləşdirək ki, bu pillələrin hansında, hansı major olur, hansı minor olur. Bunu müəyyənləşdirək. Birinci pillə məlum məsələ minor olacaq. Çünki elə biz lə minordayıq da. Lə minorda sekvensiya quracaq. Keçək dördüncü pilləyə. Dördüncü pillə minor olur. Yedinci pillə major olur. Üçüncü pillə major olur. Altıncı pillə major olur. İkinci pillə əskildilmiş olur, yarı əskildilmiş septakord olur, sonra minor 7 olur, minor 7 septakord yani. Və 5-ci pillə major olur və təzdən yenə gəlir 1-ci pilləyə. Ardıcılıq, baxın, bu cür gedir. Biz indi, mən indi ən sadə üç səsdən götürürəm. Üç səsdən götürən zamanda yenə ora-bura qaçmayaq deyənə biz ortaq səsləri istifadə edək, ən yaxın məsafələri həll edək. Baxın, re minora düşməliydə biz iki dənə notu dəyişdirdik, düşdük belə. Sonra biz sol majora düşəcəyik. O, mən sizə deyirdim, əvvəlki videolarda dönmələri öyrənmək. Baxın, sol majorun dönmələri. Baxın, dönmələr bunun üçündür. Sol majorda, indi do majora getməliyik. Heç ora-bura qaçmır, bax, əlimizin altında. Do major. İndi fa majora getməliyik. Fa majordayıq. İkinci pilləyə gedəcəyik. Əskildilmiş. Si. Si əskildilmiş. Və yaxud da əskildilmiş septakor və yaxud da minor 7 və 5-ci pillə və 1-ci pillə. Bu qədər. İndi septakordlarla götürək, amma septakordlarda necədir vəziyyət? Biz 1-ci major minoru müəyyən elədik, sadəcə septakordları qoşanda bəzilərində olacaq ki, major 7 olacaq bəzi majorlar. Major 7 olacaq, bəziləri sadəcə 7 olacaq. İndi onları müəyyən eləyək. İndi oradan buradan götürəcəm sizə sadəcə aydın olsun deyənə. Sonra ən yaxın məsafələri həll eləyəcəm. Birinci, lə minor 7 götürdük. İndi re minor 7-yə gedirik. Dördüncü pillə sadə minor 7 olacaq. Yedinci pillə sadəcə 7, yəni dominant 7 olacaq. Üçüncü pillə major 7 olacaq. Yəni bu yox, bu olacaq. Ola bilər bu mahnının içində bunu götürən zaman bir dənə belə bir keçid eləyib ondan sonra 6-cı pilliyə düşək. Onu sonraki dərslərdə izah eləyəcəm. Sadəcə ardıcıllıq belədir ki, 7-ci pillə 7 olur. 3-cü pillə major 7 olur. Sonra keçirik 6-cı pillə major 7. 2-ci pillə yarı əskildilmiş septakord. 5-ci pillə 7. Yəni dominant 7. Və 1-ci pillə yenə minor 7. İndi septakordları ən yaxın məsafələrə həll edəcəm. Ora-bura qaçmayacağım. Burada siz hiss eləyəcəksiniz ki, dönmələr necə vacib bir şeydir. Gördünüz pillələri. Birinci pillə
Dördüncü pillə. Yeddinci pillə. Üçüncü pillə. Altıncı pillə. İkinci pillə. Beşinci pillə. Və birinci pillə. İndi bas səslər, o dediyim ki, pillələr yox idi. Həmən pillələri sol əldə götürürəm basda. Sağ əldə isə akordu, həmən o götürdüyüm akordun digər pillələrini götürəcəm, amma bas təkrarlanmasında. Yəni belə bir prinsip də vardı. Lə minorun bu dönməsini götürmüşəm. İndi re minora gedirəm. Sol major. Yəni sol 7. Do major 7. Fa major 7. Si yarı əsk edilmiş septakord. Mi 7. Və lə minor 7. Başqa tonallıqdan götürək, məsələn re minordan götürək. Sekvensiyanı quraq. Deməli 1-ci, 4-cü, 7-ci, 3-cü, 6-cı, 2-ci, 5-ci və 1-ci pillələr. Septakordlarla götürək. Sadələri bilirsiniz, ona görə septakordlarla götürək. Müxtəlif cür götürmək olar da. Mən sizə deyirəm yaxın məsafələrə. Müxtəlif cür yaxın məsafələrə atmaq olar. Əsas məsələ mahnıda həmən o götürdüyümüz akord yaxşı səslənsin. Bizə o lazımdır. İndi mahnılardan mən sizə göstərim ki, hansı mahnının hansı hissəsində həmən bu sekvensiya istifadə olunur. Yəni mahnılardan misal göstərim də sizə. Birinci, məsələn, Türk mahnısı ağlımda varkən elə onu göstərim. Aşkın Nur Yengi Söylə Kaç Bahar Oldu. Bu mahnı çoxlarınız bilirsiniz və sevilən mahnıdır. Lə minordan götürək həmən mahnını. Deməli, onun nəqarət hissəsi götürək. Sözlərin bilmirəm, sadəcə yəni oxuyub, yəni zümzümə edib həmən o akordları göstərəcəm də sizə, üzürlü sayarsınız. Görürsünüz? Həmən şeydir. Başqa bir mahnı götürək, məsələn, Faiq Ağayevin Pəncərə mahnısı. O da həmən o sistemdən istifadə olunur. Sekvensiya. Gecə çatdı səhərə Bir dənə sadəcə orada belə bir şey vardı, sekvensiyanı əgər nəqarətdə iki dəfə təkrar olunursa, çox əksər mahnılarda belə bir şeydir ki, gətirib olduğumuz tonallığa çıxardanda ikinci təkrar vermək üçün bir dənə həmən akordun bir dənə yeddisin verir. Yəni, bax, bu akorda dominant yeddisin verir və o keçir təzdən ikinci təkrar eləməyə. Pəncərə, pəncərə, pəncərə. Başqa bir mahnı, məsələn, Pəncərəmə Qondu Çiçək, Tofiq Quliyev, klassiklərdən. Aylar keçər, il dolanar, yenə qəlbim səni anar. Gördüm, burada da verdi.
Aylar geçer, yıl dolanar, yine kalbim seni anar. Dostlar, bu sekvensiyanı öğrenenden sonra ben bir 200 misal mahnılardan gösterdim ki aydın olsun. Siz öğrenen vaxtı çox istəyərəm ki, oxşar başqa musiqilər üzərində onu tətbiq edib mənə video şəklində direktdən göndərəsiniz. Mənə çox maraqlıdır ki, yəni nə dərəcədə mən onu çatdıra bilmişəm sizə. Gözləyəcəm mesajlarınızı. Növbəti videoda nəzərimdə tutmuşam non akord, klasik məktəblərdə deyilir, 9-cu pillə olan akordları göstərəcəm sizə. Daha yaxşı səslənmələr 9-dan başlayır. İzləmədə qalın, dostlarınızla paylaşın. İnşallah hamı faydalansın. Uğurlar.